Ramazan ayının gündəlik duaları imsak və iftar vaxtına keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Mart ayının 22-si Ramazan ayının 12-ci günüdür. Martın 22-sində imsak vaxtı saat 05:14, iftar vaxtı isə saat 19:09-dadır. Ramazan ayının 12-ci gününün imsak duası belədir. İlahi, bugün günahlarımı gizlətmək və iffət bağışlamaqla məni ziynətləndir. Bugün mənə qənaət və kifayətçilik libasını geyindir. Məni bugün ədalət və insafa vadar et. Bugün məni bütün qorxduğum şeylərdən amanda saxla. İsmətinə ant verirəm. Ey qorxu içində olanların mühafizəçisi. İftar duası isə belədir. İlahi, sənin üçün oruc tutdum. Verdiyin ruzi ilə iftarımı açıram və sənə təvəkkül edirəm. Orucumu qəbul et. Həqiqətən sən duaları eşidən və hər şeyi bilənsən. Ey geniş bağışlama sahibi, mənim günahlarımı bağışla. Allah orucunuzu qəbul etsin.